Cumhuriyetten iştirak ederdi. Azerbaycan Respublikası demek uşaq siyaseti ile bağlı bir sıra beynəlxalq müqavilələrə qoşulmuş, bununla da milli qanunvericiliyimizi təkmilləşdirilmişdir. Bundan başqa, demək, beynəlxalq hüquqa uyğun olması üçün, normalara uyğun olması üçün bir sıra, demək, islahatlar da aparılmışdır. 2004-cü ildən başlayaraq, bugünə qədər dövlət uşaq siyasəti ilə bağlı ölkəmizdə 17 dövlət proqramı qəbul edilmişdir. Onu da qeyd edim ki, əziz uşaqlar, demək, uşaqların sağlamlığın qorunması üçün, onların problemlərə daha da diqqəti artırması üçün 22 dekabr 2008-ci il tarixli sərəncamı ilə ölkə prezidenti cənab İlham Əliyev 2009-cu ili uşaq ili elan etmişdir. Və bu gündə dövlət qurumlarının uşaqların sağlamlığın qorunmasında əsas vəzifələrdən biridir. Amma uşaqların qorunması, olan hüquqların qorunması tək dövlət qurumlarının vəzifəsinə düşən bir, öhdəsinə düşən bir vəzifə deyil. Çünki uşaq hər şəxsin, demək, böyüməsində, hər uşağın böyüməsində, hər tərəfi böyüməsində hər birimiz səy göstərilməliyik. Çünki uşaqlar hər bir dövlətin, tək bir ailənin deyil, hər bir dövlətin, hər bir xalqın həm sərvətidir, həm də onun, demək, gələcəyidir. Və bu gələcəyi qorumaq, bu sərvəti qorumaq tək qanunların işi deyil, bizim hamımızın borcudur. Uşaqlar, bir gün sizin görüşünüzə biz bu problemlərlə gündəlik məşğul olan həm polis əməkdaşını, həm icra hakimiyyəti nəzdində bu işlə bağlı olan insanları dəvət etmişik. Mən bu uşaq ayrılığı ilə bağlı, uşaq hüquqları ayrılığı ilə bağlı şəhər icra hakimiyyətində yetkinlik yaşına çatmayanların işləri və olan hüquqları müdafiəsi üzrə demək, komissiyanın məsul katibi Rafael Məlin Nəsirova vermək istəyirəm. Buyurun, Rafael Məlin.